Canımdan başqa yar vəfadar bulmadım. Könlümdən başqa məhrəm əsrar bulmadım. Canım qədər başqa dili əfkar görmədim. Könlüm kimi könlü giriftar görmədim. Zəhirəddin Məhəmməd Babur. Osmanlı İmperatorluğunun Asiya, Avropa və Afrika qitələrində 8 milyon kvadrat kilometrlik böyük bir əraziyə sahib olduğu 16-cı əsr Türk tarixinin qızıl dövrlərindən biridir. Məhz belə bir zamanda ərazisi 5 milyon kvadrat kilometri təşkil edən ikinci bir Türk səltənəti Hindistana hökm etmədə idi. Bu səltənətin başında Əmir Teymurun 5-ci göbəkdən nəvəsi Zəhirəddin Məhəmməd Babur Şah dururdu. O, böyük bir türk nəsəbindən gəldiyinin fərqində idi və bütün həyatı boyunca bir türk xaqanı olaraq yaşayacaqdı. XVI-XVII əsrlərdə, əvvəlki yüzilliklərdə olduğu kimi, yaxın və orta şərqdə türk dövlətləri hakim mövqeydə idilər. Qərbdə Osmanlı İmperatorluğu, Səfəvilər dövləti, Şərqdə Orta Asiya dövlətləri və nəhayət Böyük Moğollar İmperatorluğu bütün şərqi idarə edirdilər. Bu ölkələr, bu dövlətlər arasında münasibətlər həmişə rəvan şəkildə getməmiş, aralarında müharibələr, çəkişmələr, ziddiyyətlər olmuş, xüsusilə Osmanlı-Səfəvi müharibələri, Səfəvilərlə Orta Asiya dövlətləri arasında müharibələr məlumdur. Lakin xüsusi olaraq qeyd etmək istərdik ki, bu dövlətlər özünün türklüyünü tam aydınlığı ilə dərk edən hökmdarlar tərəfindən idarə olunurdu. Onlar türk mənşəli olduqlarını çox gözəl təsəvvür edirdilər və türklüyünü hər yerdə qeyd edirdilər. Babur öz ata mülkünə, Teymurilər dövlətinə könüldən bağlı idi və bu dövləti arzuladığı kimi idarə etmək, yönətmək həmişə onun arzusu olmuşdu. O zamanlar Böyük Teymurun qurduğu dövlət parçalanmış, nəvələrindən Əbu Səid Mavərənnəhirdə, Hüseyn Bayqara Xorasanda, Baburun atası Şeyx Mirzi isə Fərqanədə səltənət sürürdü. Ömər Şeyxin müəyyən qədər başqa özbək tayfaları ilə münasibətləri gərgin idi. O cümlədən, həmin dövrdə, orta əsrlərdə, təxminən 16-17-ci əsrlərdə ən böyük silsilə Şeybanilər idi. Və Şeybanilərlə Ömər Şeyx nəsli qohum olsalar da, bir-birləri ilə ciddi rəqabətdə idilər. Ömər Şeyx nəhayət bu rəqabətə dözə bilmir və yerini öz oğlu Babur Mirzəyə verir. Atasının ölümündən sonra 11 yaşında taxta keçən Babur, əmisi Səmərqənd xanı Sultan Əhməd və dayısı Məhəmməd xanın Fərqaniyə hücumlarını dəf edə bilmişdi. Babur, böyük atası Teymurun möhtəşəm dövlət mərkəzi olan Səmərqəndə sahib olmaq istəyini həyata keçirmək niyyətində idi. Və gəncliyi həyəcanlı qovğalar içində keçən hökmdar, nəhayət Səmərqəndi, xəyallarının arzusu bu şəhəri zəbt etməyə müvəffəq oldu. Fəqət Özbək xanı Şeybaniyə məğlub olaraq Fərqanə xanlığını itirməyi və ordusunun dağılmasını önləyə bilmədi. Baburun yaratdığı dövlət müxtəlif cür adlanır və bu da bəzi adamları çaşdırır. Bu dövlətə Baburilər, Baburun Teymurun nəvəsi olduğuna görə Teymurilər, Gürcanilər, Gürcaniyyə və nəhayət Böyük Moğollar İmperatorluğu adı verilir. Bəzi mənbələr isə Hind-Türk dövləti deyə adlandırırlar. Əslində, fikrimizcə Hind-Türk dövləti demək daha həqiqətə uyğundur. Çünki yalnız bu zaman bu dövlətin türklərə məxsus olduğunu başa düşmək, dərk eləmək mümkün olur.
Babur Orta Asiyada Fərqanədə dünyaya gəlmişdi. Teymurun nəvəsi idi. Öz yaxınları, qohumları, qardaşları tərəfindən sıxışdırıldığına görə oradan yerini dəyişdirməyə məcbur oldu. Hindistana köç etdi. Kabili, sonradan Lahuru, Pəncabı, Dehli Sultanlığını tutdu və burada məkan qurdu. Bütün ömrü boyu əsl vətəni Səmərqəndə qayıtmaq, buranı tutmaq istəsə də müəyyən bir müddətdən sonra istəyinə nail ola bilmədi və Hindistanda böyük bir imperatorluğun əsasını qoymuş oldu. Hindistan həmişə əfsanəvi zənginliyi ilə dillərə dastan bir ölkə olmuşdur. Əsrlər boyunca Hindistana sel kimi axın edən qövmlər burada öz mədəniyyətlərini yaymışlar. Arilər, Perslər, Böyük İskəndər və nəhayət Türklər Hindistan torpaqlarına sahib olmuş, bir çox dövlətlər meydana gətirmişlər. Bu dövlətlər içərisində ən böyük mədəniyyət Babur Şah və onun oğullarının yönətdiyi Türk-Moğol imperiyasına məxsus olmuşdur. Bu səbəbdən də Hindistan çox rəngli bir mədəniyyətin izlərini günümüzə daşımışdır. Orta əsrlərdə türklərin yaratdığı ən böyük dövlətlərdən biri Hindistandakı böyük Moğollar dövləti idi. 16-cı yüzyılda İslam dünyasında 3 super dövlət, türk super dövləti vardı. Osmanlı imperiyası, Səfəvi imperiyası və böyük Moğollar imperiyası. Böyük Moğollar imperiyasının qurucusu Babur ata tərəfdən Əmir Teymura, ana tərəfdən Çingiz xanı soyundan gəlirdi və buna görə də bu imperiyanın bütün hökmdarlarında bir imperiya ambisiyası vardı. Və bu imperiya ambisiyası onlara ölkəni sərt idarə etməkdə, ölkənin torpaqlarını zaman-zaman genişləndirməklə yanaşı, həm də sənətə böyük önəm vermək və sənətlə, xüsusilə memarlıqda özlərini əbədiləşdirmək də özünü göstərirdi. Dövlət quruculuğunda müstəsna bir zəkaya sahib olan türklər Hindistanda qüvvətli bir dövlət təşkilatı qurdular. Hakimiyyətləri altında yaşayan müxtəlif qövmlərin adət və ənənələrinə hörmət göstərdilər. Hindlilər əski adət və inanclarında sərbəst idilər. Türklərin hakimiyyəti zamanında mədəniyyət özünün intibah zirvəsini yaşadı. Hindistanın hər tərəfi memarlıq abidələri, meydan və yollarla, saraylar, məscid və körpülərlə abadlaşdı və belə bir dövrün əsasını qoyan məhz Babur oldu. Böyük Moğollar dövlətinin beynəlxalq əlaqələrinə gəldikdə, araşdırıcılar çox vaxt Baburun soy kökünü əsaslanaraq, yanlış olaraq bu dövlətin daha çox Orta Asiya ilə, Türkistanla əlaqələrindən bəhs edirlər. Amma əslində bu dövlətin Səfəvi dövləti ilə, İranla, Azərbaycanla daha sıx əlaqələr olub. Siyasi, iqtisadi, hərbi və mədəni əlaqələr olub. Bu da onunla bağlı idi ki, hələ Babur hakimiyyətin ilk illərində özünü Hindistanda möhkəmlədəndə Şah İsmayıldan yardım almışdı və Şah İsmayıldan mən qədər asılı idi. Və hətta miniatürlərin birində Baburun Şah İsmayılın əlini öpmə səhnəsi təsvir olunur. O, qüvvətli və ədalətsevər hökmdar olmaqdan ziyadə həm də divan sahibi bir şair idi. Babur Şah öz şeirlərini doğma Cığatay türkçəsində qələmə alırdı. Bu şeirlərə incə ruh, səmimi duyğular hakim idi. Eşqinlə könül xarabdır, mən nə edəyim? Hicrinlə gözüm pür abdır, mən nə edəyim? Cismim bükülmüşdür, mən nə edəyim? Canımda çox istirab vardır, mən nə edəyim? Səfəvilər dövlətinin banisi Şah İsmayıl Xətai ilə Böyük Moğol İmperatorluğun banisi Zəhirəddin Məhəmməd Şah Babur arasında xüsusi bir dostluq münasibətləri vardı və Şah İsmayıl Babura Orta Asiyada və digər yerlərdə mövqeyini möhkənləndirməkdə kömək etmək istəyirdi və müəyyən mənada kömək də etdi. Hətta tarixdə belə bir fakt var ki, Babur
müəyyən bir müddət ərzində xütbələrini oxudurarkən Şah İsmayılın adını yad eləmiş və sikkələrdə onun adını yazdırmışdı. Sonralar Çaldıran döyüşündəki Səfəvilərin məğlubiyyətindən sonra bu münasibətlər pozulmuşdu. Babur Şah zamanında ölkənin sərhədləri cənubda Hind dağlarına, şimalda Amu dəryaya qədər uzanırdı. Səfəvilərlə, İranla, Azərbaycanla xüsusilə o siyasi və mədəni əlaqələrin güclənməsi onun oğlu Hümayunun dövrünə təsadüf edir və Hümayun hakimiyyətdən salınandan sonra Səfəvi sarayına sığınır, Şah Təhmasibin sarayına sığınır və burada 10 ildən artıq qalır. Yalnız 1555-ci ildə Şah Təhmasibin yardımı ilə yenidən Hindistanda öz hakimiyyətinə qayıdır. Və o zaman Səfəvi tarixçilərinə, xüsusilə İskəndər Münşinin yazdığına görə, Hümayun Şah Təhmasibindən xahiş edib ki, o Təbrizi görməmiş, o zaman ən məşhur, ən mədəni şəhərlərindən biri olan Təbrizi görməmiş, öz vətəninə qayıtmaq istəmir və xanımı Həmidə Banu bəyimlə birlikdə Azərbaycanın şəhərlərini, Sultaniyəni, Təbrizi, Ərdəbili, başqa şəhərləri gəzir. Bu yerlərdə Elxanilərin, Səfəvilərin ucaltdığı möhtəşəm abidələri, binaları görür və geri qayıdır. Hümayunu həm də Səfəvi sarayının yüksək mədəni səviyyəsi heyran eləmişdi və ona görə özü ilə Hindistana dönəndə özü ilə sənətkarlar apardı. Baburun nəvəsi Əkbər Şahın dövründə Hind ənələlərindən gələn bir çox ədalətsizliklərə son verildi. Əkbər Şah adil məhkəmələrin qurulmasına, Hind və müsəlmanların öz adətlərinə görə mühakimə edilməsinə uyğun olan bir hüquqi sistemin yaradılmasına nail oldu. Alim və bilginlərin, şair və memarların himayə edildiyi Əkbər Şah dövrü dini tolerantlığın zirvəsi sayılə bilər. Əkbər Şah Baburilər səltənətində ən çox islahatlara meyl edən bir hökmdar idi. Hətta Əkbər Şah yeni bir din icad elədi, din yaratdı. O, müsəlmanlarla hindular arasında müəyyən qədər əlaqələrin daha da hərimləşməsi üçün dini ilahi, ilahi din adlı bir məzhəb yaratdı ki, bu məsələ ilə istədi ki, müəyyən qədər ixtilafları nizamlasın, tənzim eləsin. Və onun əsas saray dəyişikliklərindən biri də dövlət aparatında diqqətinin artması oldu. Yəni, torpaqlar əlbəttə hər bir ölkədə mühüm amildir. Özündən əvvəl Səfəvilər dövlətində də, Osmanlılarda da və başqa qonşu dövlətlərdə də torpaq mülkiyyəti forması əsasən iqta idi, iqta torpağı idi. Və iqta torpağı bildiyimiz kimi irsi xarakter daşıyırdı. Amma Əkbər Şah irsiliyi pozdu. Dedi ki, əgər mən iqtadara iqta torpağı verirəmsə, o mənə xidmət etməlidir və onun varisi olmamalıdır həmin torpağa. Yəni, bu, o dövr üçün feodalizm cəmiyyətində, şərq mühitində böyük amil idi. Ümumiyyətlə, Moğol hökmdarları Hümayundan başlayaraq böyük türbələr tikirdi. Onu da deyim ki, İslam dünyasında bütövlükdə heç bir imperiyanın ərazisində Moğol imperiyasının ərazisində olan qədər böyük, əzəmətli və monumental türbələr tikilməyib. Məsələn, Sultaniyədə Olcayıt xanın türbəsi kimi çox əzəmətli türbəsi var. Hətta Osmanlı sultanların türbələri çox kiçikdir, o qədər də əzəmətli deyil. Amma Moğollar türbə tikintisində xüsus əhəmiyyət verirlər və Şah Cahan bu türbə tikintisini elə bil ki, zirvəyə qaldırdı, Tac Mahal əsəri ilə. Türk İslam memarlığının ən parlaq incilərindən sayılan Fətbur Sikr'dəki 5 mərtəbəli Türk Sultan Sarayı, 1602-ci ildə Xandeşin fəthinə həsr olunan dünyanın ən böyük qapılarından Bülənd Darvaza və Lahurdakı Aynalı Saray Əkbər Şah dönəmində meydana gəlmişdi. Əkbər Şahın dövrü xüsusilə tarixdə qeyd olunur. Çünki Əkbər Şah əsl türk kimi dövlətində
ölkəsində toleranslığa, dözümlüyə xüsusi fikir verdi. Hind millətindən olan insanları həm dövlət işinə, həm hərbi işə dəvət elədi. Ölkədə bütün xalqların vahid bir ailədə yaşamasına çalışdı və buna çox mənada nail oldu. Əkbər Şahdan sonra gələn hökmdarlar da müəyyən dərəcədə onun bu yolunu tutmuşlar. Əlazad Əbülmüzəffər Şəhabəddin Məhəmməd Şah Cahan, Cahangir Şahın 3-cü oğlu olub, Baburilər səltənətinin 5-ci hökmdarıdır. Babası Baburdan və atası Cahangirdən fərqli olaraq şeirlə məşğul olmamışdır. Amma bununla belə şeirə və ədəbiyyata dərin rəğbət bəsləmiş, şairlərin və sənətkarların himayəçisi olmuşdur. Fars dilli poeziyanın inkişafına çox böyük dəstək verən Şah Cahan, zamanında öz doğma vətənini tərk edib Hindistana üz tutan bir çox sənətkara qayğı göstərmiş, onların ədəbi yaradıcılığını şəxsən izləmişdi. Bəllidir ki, Hindistanın fars dilli ədəbiyyatının formalaşmasında sahib Təbrizinin çox önəmli rol oynayıb. Eləcə də Moğol miniatür məktəbinin banisi Təbrizdən getmiş çox usta rəssam Mir Seyid Əli Təbrizi əsas yeri tutur. Və bu memarlıqda da Hümayunun özü ilə apardığı memarlar, sənətkarlar önəmli yol verir və Moğol memarlığının üslubuna çox güclü təsir edir. Əlbəttə, bunlardan birinci növbədə Ağamirək Mirzə Qiyasın adını çəkmək lazımdır ki, bu memar Hümayunun möhtəşəm bir türbəsini ucaldı. Bu türbə əslində Azərbaycan Səfəvi türbələrinin, monumental Səfəvi türbələrinin Hindistan mühidində böyüdülmüş, genişləndirilmiş və daha əzəmətli bir variantı idi. Moğol hökmdarlarından danışanda Şah Cahanın üstündə xüsusi dayanmaq lazımdır. Çünki Şah Cahan Baburdan sonra bu Moğol hökmdarlarının içərisində yüksək intellekti ilə, yüksək savadı ilə seçilirdi. Hətta bəzi tarixçilər onun memarlıq savadı olduğunu da söyləyirlər. Şah Cahan dövrünü bütövlükdə Moğol mədəniyyətinin intibah dövrü hesab edirlər. Tez ol saqi, gətir cami, qızıl rəngindədir hər yan. Payız yarpaqları geysin əlin nəzərli atlasdan. O qəflət əhli mümkünmü dura eşq əhlinə qarşı? Oyadar xabi qəflətdən həyatı başlasa neysan. Xəyalım gah bu dağda, gah o dağda məskən eylərdi. Necə qızdırmadan xəstə dəyişər yastığın hər an. Qiyamət qopsa dünyada, o insafsız xəbər tutmaz. Ona təsir edərmi heç bu qəlbin etdiyi əfqan? Nə ləl vardı, nə də gövhər gedəndə İsfahandan sən. Özünlə şeir apar sahib, bəzənsin sözlə Hindistan. ...1630-cu ildə sahib Hindistana mühacirət etmiş. Orada əvvəlcə Kabilə gəlmiş. Kabildə Nəvvab Zəfər xan adlı yerli hakimlə görüşmüş. Onunla yaxın münasibətlərdə olmuş, dostlaşmış. 10 ilə qədər Hindistanda yaşamış. Və 1660-cı ildə Zəfər xan Şah Cahanın hakimiyyətə gəlməsi münasibəti ilə təbrik etməyə gedəndə özü ilə sahibi də aparmışdı. Sahib Təbrizi ilə tanış olan Şah Cahan sahibə çox yüksək qiymət verir, onun istedadını çox gözəl dəyərləndirir və ona Müstəyid xan ləqəbini verir. Müstəyid xan əslində müstəyid elə istedadlı demək, bir mənası da istedadlı deməkdir. Və ona Həzara rütbəsini bəxş edir, ona hədiyyələr verir. Sahib Təbrizi Hindistanda olarkən Şah Cahandan gördüyü ehtiram və iltifatı, ona bəslənən qayğı və hürməti şeirlərində tərənnüm edir. Bu sənə fəxridi şairlər içirə sahibsən, təzə bir tərzdə dür tökmədəsən ləbindən deyən şair Hind məktəbinin inkişafında misilsiz rol oynamışdır. Təsadüfi deyil ki, təzkirə müəllifləri çox zaman Hind məktəbini
Sahip Məktəbi adlandırmışlar. Həmin dövrdə və Şahcahandan əvvəlki dövrlərdə Azərbaycan sənətkarlarının, şairlərinin Hindistana gəlməsi bir ənənə halını almışdı. Səbəb ondan ibarət idi ki, Hindistan həmin dövr Səfəvilər dövlətində olan məzhəb çəkişmələrindən tamamilə azad bir ölkə idi. Dini mübahisələr bu ölkədə yox idi. İkinci bir səbəb ondan ibarət idi ki, Hindistanda şeirə, sənətə, incə sənətə böyük qiymət verilirdi və şairlərə gözəl, yüksək qonorarlar verilirdi. Əlbəttə ki, hər şairə yox, orada sənətkarı qiymətləndirirdilər, bilirdilər kimə nə verirlər. Və bundan, bu səbəbdən bizim bir çox şairlərimiz Hindistana getmişdir. Məsələn, Rəhməti Təbrizi adlı şairimiz Hindistana getmiş və Aqrada vəfat edib və orada da dəfn olunmuşdur. Sahiblə eyni zamanda Hindistana gedən, elə həmin zamanda, Şahcahanın zamanda Məsihi adlı şairimiz də vardır. Onlardan sonra bir çox şairlərimiz, mənbələr göstərir ki, hətta Qövsü Təbrizi də Hindistanda olmuşdur, son dövrlərdə üzə çıxan mənbələr. Və digər şairlərimiz vardır ki, onların Hindistana gedib gəlməyi tarixi bir faktdır. Və bu bir daha göstərir ki, Hindistanda şeir sənət üçün çox münbit bir şərait yaradılmışdır. Cahangir Şahın üçüncü oğlu olan Şahzadə Xürrəm, ata tərəfdən Əmir Teymurun, ana tərəfdən isə Cuci xan xətti ilə Çingiz xanın nəvəsidir. Damarlarında dünyanı idarə edən böyük xaqanların qanı axan Şahzadə Xürrəm, hələ yeniyetmə çağlarında sərkərdəlik qabiliyyətinə etimad etdiyi üçün atası tərəfindən Şah Cahan, yəni dünyanın hökmdarı ünvanına layiq görülmüşdü. Varisi olduğu Teymur İmperiyasını o da babası Babur kimi yenidən qurmağa illərlə cəhd göstərmişdi. Mavərən nəhrə dəfələrlə hərbi yürüş etmişdi. Hətta Səmərqəndi 3 dəfə almış, fəqət yenə əldə saxlaya bilməmişdi. Şah Cahanın çox təlatümlü həyatı vardı. O, ilk növbədə mən qeyd etməliyəm ki, əldə etdiyi Hindistan torpaqlarında böyük inşaat işlərlə məşğul oldu, məscidlər bina etdi və abidələr yaratdı. Yəni, memarlıq işlərinə diqqəti çox-çox artırdı. Onun ən böyük memarlıq incilərindən biri Sevimli xanımının hələ gənc ikən həyatı tərk etmiş Mümtaz Mahalbanu bəyimin həyatı vaxtından əvvəl tərk etməsi oldu. Baxmayaraq ki, özünün üçüncü xanımı idi, amma bu xanımın Şah Cahanın yanında etibarı böyük idi və onun vəfatından sonra onun üçün böyük bir qəbir bina olunmuşdu və iki il keçmədi ki, Şah Cahanın fikrinə gəldi ki, mən burada böyük bir abidə tikdirsəm, xanımıma müəyyən qədər layiqli bir yadigar olar. Şah Cahan atalarından qalan bir çox məhrumiyyətlərlə üz-üzə qalmışdır. Daxili çəkişmələr, saray intriqaları ilə mübarizə aparmışdır. Ancaq böyük bir xanadanın taxtacının varisi kimi Teymuri, Baburi mədəniyyətini ləyaqətlə daşımış və bu mədəniyyətə qızıl dövrünü yaşatmış bir hökmdar olaraq tarixə gömülmüşdür. Şah Cahan ölkənin ərazisini xeyli genişləndirdi. Çox sərt idarə bilik yaratdı və imperiyanı doğrudan da möhkəmləndirdi. Bununla yanaşı Şah Cahan məmurları, saray əyanları necə sərt idarə edirsə, o cür də sənətkarlara yanaşırdı. Hətta onun tarixçilərin yazdığına görə Şah Cahanın gündəlik iş proqramında bütün başqa dövlət işləri ilə yanaşı, həm də sənətkarların işlərinə nəzarət etmək daxil idi. Və onlar indiki araşdırıcıların yazdığına görə Şah Cahandan öncə və Şah Cahandan sonra heç bir hökmdarda sənətkarları belə nəzarətdə, kontrolda saxlamaq halı olmayıb. Və Şah Cahanın bioqraflarından biri, tarixçilərdən bir Qəzvinin yazdığına görə Şah Cahanın ucaltdığı monumental binaları və tikililərin inşasılar rəhbərliyi eləyənlər, istedadlı ustalar və memarların layihələrini Şah Cahanın hüzuruna gətirir və onunla birlikdə müzakirə edirlər. Əlbəttə, burada tarixçilərin o şərq
Şəhcəhəndən gəlmə bir məddahlığı, bir şişirtmələr də özünü göstərir. Onların yazdığına görə Şəhcəhən bu layihələrin çoxunu özü verirdi, bu tikintilərin layihələrini və memarların gətirdiyi layihələrin, maketləri də özünün yönəldici təkliflərini verirdi. Ölkənin mədəni inkişafına, xüsusilə memarlığa olan böyük sevgisi dünyanın yeni 7 möcüzəsindən birini, böyük bir eşqin rəmzinin, Tac Mahal abidəsinin doğuluşuna həyat verdi. Bu, Şah Cahanın əsil türk kimi tarixə verə bildiyi möhtəşəm bir yadigar idi. Mənbələr Şah Cahanın gündəlik rejimini də əks elətdirirlər. Göstərirlər ki, Şah Cahan səhər tezdəndən, səhər açılmamışdan hamdan tez oyanar, özü üçün bir nəfərlik, bir kiçik bir məsciddə namazını qılar, Aqrada yaratdığı Tac Mahal abidəsini seyr edər, sonraki dövrdə biraz gəzişər, xalqla söhbət edər, səhər yeməyi yiyəndən sonra yenidən dövlət işləri ilə məşğul olar, divani am deyilən ümumi məsələlərə məşğul olar, sonradan divani xas deyilən xüsusi məsələlər digər bir zalda məşğul olar, lap sonda bir bürcdə öz övladları şahzadələrdən hesabat qəbul edər. Demək olar ki, günün 10 saatını o məşğul olardı və gecələr yatarkən babası Baburun Baburnaməsini dinləyərdi ki, ona oxuyardı, o isə onu dinləyə-dinləyə yatardı. Ömrünün son günlərini göz altında tutularaq, yaşadığı hücrədən yaratdığı yeganə və əbədi sevgisinin uyuduğu abidiyə baxaraq keçirən Şah Cahanın haləti, Sultan Süleymanın dünyanın heç bir cahangirə qalmayacağını təəssüflə nişan verdiyi bu beytini xatırladır. Xalq içində mötəbər bir nəsnə yox dövlət kimi. Olmaya dövlət cahanda bir nəfəs səhhət kimi. Sultan Süleyman.